məlumat verdiyimiz kimi, bugün Azərbaycan prezidenti İlham Əliyevlə İran prezidenti Məsud Pezeşkiyan arasında telefon danışığı baş tutub. Baku-Post az məlumat verir ki, telefon danışığı ilə bağlı İran tərəfinin yaydığı açıqlamada Pezeşkiyanın İlham Əliyevdən Azərbaycan səmasından İran hava məkanına puallar daxil olması haqda xəbərlərin araşdırılmasını xahiş etdiyi haqda xəbər verilir. Belə ki, telefon danışığı vaxtı Pezeşkiyan İranın heç vaxt heç bir müharibənin təşəbbüskarı olmadığını bildirib və İsrailin beynəlxalq hüququ pozaraq İrana hücum etdiyini qeyd edib. Beynəlxalq qaydalara əsasən nüvə obyektlərinə hücum, hətta müharibə zamanı belə qadağandır və insanlıq əleyhinə cinayət sayılır. Bu müharibədə komandirlərimiz, alimlərimiz, günahsız insanlar şəhid oldu. Bu təcavüzlər vaxtı bir çox mülki və yaşayış məntəqələrimiz bombalandı. BMT iclas keçirsə də bu təcavüzləri və insanların öldürülməsini pisləmədi. Bu təcavüz biz danışıqlar apararkən baş verdi. Biz problemləri danışıqlar və dialoq yolu ilə həll etmək istəyirdik və hesab edirdik ki, fikir ayrılıqlarımızı beynəlxalq qaydalar çərçivəsində həll etməliyik. ABŞ nümayəndəsi danışıqlar vaxtı bizə demişdi ki, Siyonist rejim ABŞ-ın icazəsi olmadan İran İslam Respublikasına qarşı heç bir tədbir görməyəcək. Amerika müharibənin başlanmasında heç bir iştirakının və ya rolunun olmadığını söylədi. Müharibənin 9-cu günündə isə bizim nüvə obyektlərimizi bombaladı və biz iradəmizə zidd olaraq Amerikanın bölgədəki bazalarından birini və dost və qardaş ölkəmiz Qətəri hədəf almağa məcbur olduq. Amerikanın Qətərdəki bazasına etdiyimiz bu hücumu əmirlə telefon danışığında izah etdim və İran İslam Respublikasının dost və qardaş qonşu dövlətlərinin ərazi bütövlüyünə hücum etmək niyyətində olmadığını və etməyəcəyini bildirdim. Mən bu yaxınlarda qonşu ölkələrin rəhbərləri ilə danışmışam və elan etmişəm ki, İran İslam Respublikası regionda sülh və əmin-amanlıq istəyir və bütün qonşu ölkələrin ərazi bütövlüyünə və milli suverenliyinə hörmət edir. Mən bəyan edirəm ki, biz Azərbaycan hökuməti ilə möhkəm dostluq edirik və Azərbaycan hökuməti ilə dərin dostluq əlaqələrimiz var və bu əlaqələr sarsılmazdır. Ümid edirəm ki, iki ölkə arasındakı əlaqələr və əməkdaşlıq dərinləşəcək və genişlənəcək ki, iki ölkə xalqı daha yaxşı və bir-biri ilə daha da bağlı olsun. Daha sonra isə qeyd olunub ki, Pezeşkiyan İran İslam Respublikasına göstərdikləri dəstəyə və empatiyaya görə Azərbaycan hökumətinə və xalqına təşəkkür edib və İsrail rejiminin pilotsuz təyyarələrinin Azərbaycan Respublikasının hava məkanından İran səmasına hücumları ilə bağlı bəzi xəbərlərin araşdırılması və yoxlanılmasını istəyib. Telefon danışığı ilə bağlı yayılan açıqlamada Prezident İlham Əliyevin sözlərinə də yer verilib və əslində bu istək xahişin dərhal cavablandırıldığı da görünür. Prezident İlham Əliyev İranın ərazi bütövlüyü və milli suverenliyinə hörmətlə yanaşıldığını vurğulayaraq bildirib, Azərbaycan Respublikası bu təcavüzlərin əvvəlindən öz Xarici İşlər Naziri vasitəsilə bu hücumları pisləyib və açıq şəkildə bəyan edib ki, biz Azərbaycan Respublikasının səmasının İran İslam Respublikasına qarşı istifadə edilməsinə icazə verməyəcəyik və səmamız üzərində kifayət qədər nəzarətimiz var. Azərbaycan Respublikasının prezidenti Siyonist rejimin Azərbaycan səmasından istifadə edərək İrana hücum etməsi ilə bağlı yayılan xəbərləri təkzib edib və qeyd edib. Azərbaycan hökuməti heç bir halda onun səmasının dost və qardaş İran İslam Respublikasına qarşı istifadə olunmasına icazə verməyib və verməyəcəyi İranın yaydığı rəsmi açıqlamada bildirilir. Qeyd edək ki, İranda bəzi destruktiv qüvvələrin heç bir sübut olmadan hallandırdığı bu yalan və böhtana İranın güc strukturları dolayısıyla cavab veriblər və belə bir faktın olmadığını elan ediblər. Vaxtın o cümlədən İran xinin belə bir faktın olmadığı haqda rəsmi açıqlamasından sonra Pezeşkiyanın bunu telefon danışığında gündəmə gətirməsi maraqlıdır.